Min Bərəkət Halal Nimət Ət və Süd Məhsulları Şirkətinin və Azbentanit Quru İnşaat Qarışıqları Zavodunun sponsorluğu ilə Bacanaqlar serialı başladı. Sən bu gecəlik divanda yat. Niçin ay Talib? Arzu ilə biraz sporlaşmışam, zəhərlənmişam, ona görə küsmüşük də. Mən bu gecə sənin otağında yatacağım. Qardaşın sənə yorğan da yatır. Hər qardaş bacısına yorğan yatmır ki. Məlik Məmməd də Simir quşun yerində uça-uça gəlir, işıqlı və gəlir atasına deyir ki, ata, mən divi öldürdüm. Divi öldürdük. Onda 5 dəqiq qaldı. Sən nə yatmışsın? Şaxta yuxumda atı. Hədi yatmışsın! Simir quşu da deyir ki, Məlik Məmməd, mənim belim ağrıydı. Biraz düş, yemək. Simir quşu da yemək yəndir. Sən də qucağıma alın, lay lay deyir uşaq kimi. Dur da, birinizdə nağıl danışıram, birinizdə. Gəlin, nə var ki? Heç nə yoxdur, gəl. Üç dəqiq qaldı. Heç nə qalmadı, qalq yuxarı. Nə iş? Simir quşu burada, onlar orada qaldı çıtdandan atası. Talih. Nə bağırsın? Talih, yuxum qaçıb və nə olar, gəl biraz oturaq söhbət edəyək də. Mən səndən nə söhbət edəyim, mən nə söhbət edəyim? Ha, mən bildim nə söhbət edəyim. Çox istəyir. Simir quşu. Ha, iyi. Arzu, elə mən də bayaqdan deyirdim ki, hamı getsəydi biz elə hər arvada oturub biraz söhbət eləyərdik, dərdləşərdik. Nə demək istəyirəm, Arzu? Özün bilirsən ki, mən sənin əl işlərinə necə münasibət göstərirəm, sənin pişirdiyin yeməklər necə münasibət göstərirəm. Bax, bugün kələm dolması pişirmişdin, ha. Bax, ondan bir boş qaf yedim və səndən xahiş edirəm, bir də kələm dolması pişirmə, zəhər dolması. Anama deyirəm, anam pişirsin, bax, sənin əl qab gətirin, bax. 50 dəfə deməmişəm, sən əlin qazana vurma. Tutar da, tutar da. Mən pişirə bilmirəm. Yox, yemək pişirəmirsən sən. Mən yemək pişirəmirsən. Eybi yoxdur. Bundan sonra bütün yeməkləri mamam pişirər, yiyərsən. Eybi yoxdur, anam pişirsin, anam pişirəndən yiyərəm. Çox pis oldum, küsdür, barışarıq, barışarıq. Allah qoysa göy, sənin toyunda barışarıq. Polat müəllim. İmkan olsa... 5 dəqiq yeyişin, biraz həyəcanlıyam, nə qədər olmasa qız eviyyəm. Abi, 5 dəqiq yeyişin. Oldu, oldu. Ehtiyatda olun, ehtiyatda olun. Hələ dedim 5 dəqiq yeyişini, hələ dedim 5 dəqiq yeyişini. Axşamın xeyr. İnansan Talib, bayaqdan gözümə yuxu getmir də, bilmirəm nə eləyəm də. Quşun yanına da yatamırsan qadın qalın, niyə yatamırsan ki? Yuxum gəlmir də, yuxum gəlmir. Kimdir burada yatan? Göçəkdir, babamla nəsə söz dəyir. İnansan, ucaqsa baxmışam, bayaqdan fikirəşəm, mən nələr yatam, mən nədə... Gidim, əvvəlcə oturum. Gəl, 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 nara oturma, yatacaqsın. Yatamırsan, ləmi qadın qalın. Sevda, ərin ölmüş blokda başını atapleniyansına qoyub yatıb, onu sür, apar içəri. Mən nə bilim, yuxusu blokda gəlib, blokda yatıb, apar içəri. Məhəbbət, sənin ərin məhəbbət. Mən ağaram.
kim yoktu? Yoktu. Ay. Nereden koyak? Nereden boyak? Buradan koyak. Aç. Palaz aç. Dakik bunu aç. Aç. Yapış mapış. Ya. Bunun. Ya. Anne benim. Sen biraz elde. Bış. Bış. Bir Allah. İki, üç! Bu ne be? Vay! Kaçın kaydasında, maydasında, Həkim, bacımın vəziyyəti nə yerdədir həkim? Ayağından çox ciddi zədə alıb. Aha. Çox ciddi zədə alıb. Bir neçə gün qətiyyən sarğıya əl vurmayın. Amma sarğı tam açılandan sonra hər axşam ən azı xəstəni bir saat qaçırtmalısınız. Eşdirsiniz. Ən azı bu qızın qismətində var, qaçırılmaq. Bu qızın qismətində var. Özüm bunu sizə ciddi yanaşıb, bu qız qaçmalıdır. Eşdirim ama. Qəmbər, eşdirsən. Bu tibbi tərəfdən də sağlamlığına görə də qaçırılmalıdır. Qutardı bu söhbət. Onu da deyim ki, xəstə yaman çox bək zərbə alıb. Hətta bu, ölə də bilərdi. Həkim, bir dəqiqə dəni, həkim. Sən də elə dedin, sən həkim, sən biz də örüçdən çıxmışıq, də elə çıxdı. İçim açıb, ya sən jil, rəsiyyük... Hədənə yaşayıb orada. Qadar edirsən. Çox, yox, bir dəvə zərbə aldı, amma babat zərbə aldı, ana. Elə bil, qaziyyəl 140-lə tormsuz divara dəydi. Zox, qardaş kimi mənim ürəyim sızırladı. Ay, qorxma, yüngül şeydi. Ay, nə yüngül şeydi? Sənə deyirəm, divarın cubba-cub. Başda o qədər çırpışdılar ki, divarın o bir tərəfdən suvaq tökülüb, patolog çatdıymı? Can, anan ölsün, göy çək, başına dörüm, ağrımırsa. Ağrımırsan qadan alım. Ay, qız, nə ınıl deyirsən, ey? Qardaşım səndə söz soruşur. Ha? Yaxşı, ay estetika, görürsən ağrıyır da. Zıqqı. Təmiz beynimi çöndər, rəb göyçəyə mərmək. Çalma, mən sən gələ sevmə çöndür. Xəstəni yoluna olmaz. Ay, Talih, sana canım qurban. Ay, bir o tərəfə durayım. Bu göyçəyə qaçdırdınsa, bir bana xəbər eləyəydin, dayına. Gör qızı nə hala salmışsınız. Gör neyəsiydin, ay ana, nə arasıydın? Nə təryanı neyəsiydim? Başına bir kaskadan zaddan keçirdirərdik. Heç olmaz, başı gözü salamat qalardı, dayına. Yaşar. Talih. Buyur, qohum. Məni bağışla. Buyur. Məni göyçəyi bu halda ala bilmərəm. Gələ. Bir dəqiqə dəyən əkşi, gələyə bax. Bərgə. Tamam, axsaqlar. Özür istəyirəm. Niyə ala bilmirsən, qadan qalım? Niyə ala bilmirsən? Qada görməyəsən. Ben bu sınıq çökük gəlinin nəyini alım ha? Yok, çok üşüdü. Bir tane sual verim. Gelip dükkandan televizor alıp getirirsen eve. Eve getirən de plakanda salıp sındırırsan. Aparıp o televizoru dükkana qaytarabilirsen. Dükkan o televizoru geri götürer. Zato televizorun garantiyası var. Ay sen de endirime düşmüştün de üstünde el verdim, başım verdim. Da ne istiyorsan?
En yaxşı halda tutuşan otelin sonra korpusunu dəyişər. Biz nə kimə deyirik ki, ölçən korpusunu dəyişər, cipsini dəyişər, götürərsiniz xoşbaxt ahlərlə, gelirsiniz buyurun asaqa, götürürsünüz. Marsdayam, telefon edirəm. Balam, necəsən? Necəsən balam? Mən də yaxşıyam, nə olsun ürəyim? Axşam vaxtım var. Yerəm axşam vaxtım var ürəyim. Gedərdik opera balet teatrına. Yox, Nüşab Ələsgərin konserti var orada. Yaxşı, nə istəyirsən balam? Hiç taydan soğutma. Neyinirsen? İnanırsan balım, akşam seher kimi senden telefondan davetmişim deyin. Yuxum gözümden tökülür bak. Burada cicellenirim ha. Sen de yuxun gelir balım. Ne ter yansan 12'ye kalmış yattın. Biz ben 7 yaşımı seninle danışmamışım ki. Oo. Bəs sən fısıldıysan, mən deyə bilirəm ki, mən fikrimdən razısın, balım. Fikrim mən də yatardım. Cünə deyirəm, balım. Mamam mənim haqqımda nə fikirləşir, nə deyir? Nə? Ay, yox, o mənim ağzımdan çıxdı, nə danışırsan sən? Ay, yox, eşdim, mən sənin mamana elə söz deyərəm, sən de, bir özün düşün də. Gecə hönkür-hönkür ağlayır. Yaxşı, gəl, üzr istəyərəm, balım, təbə. Oldu. Ne iş tane iş kardeş bura. Telefonla oynamayı tanım ki ne? Davay balam öptüm. Tapağızdan çıxartdım. 2 tane dolaşan aşırdım. Mars'da ya. 2 tane gün ya. İşte. Ne dersin Qanbər? Yaxşı. Yoxsuz uydum. Gecə hadisə baş verib, əlindən bir hadisə çıxıb. Özün nə tər istəyirsən? Stres zad yoxdur. Biraz həyəcan-məyəcan. Həyəcan-məyəcan var. Qəmbər bəyək atın da yanındaydı. Çox fikir verəmirdim. Başım qarışıq idi. Nəsə dedin mənə eşitmədim. Dönə-dönə üzr istəyirəm. Diqqətsizlik eləmişəm. Nə deyirdin? Dedim ki... dedim ki... mən... Eşitmirəm, nə dedin deyirəm? Rast, rast, bir, bir, indiştirsən. Ha, indiştirsən. Dedim ki, yəni, mən... Ha? Mən kiləşəm bacının adını, yəni bu vəziyyətdə, bu təmiz zapsas, mapsas vəziyyətində, yəni vəziyyətində ala bilmərəm də, mala bilmərəm. Ya, verilə qış ol, verilə qış ol, hörməsi deyiləm, hörməsi deyiləm. Niyə ala bilmirsən, ha? Ha? Niyə ala bilmirsən, ha? Başını divara vurmaqdan ağzından köpük gəlir qızın. Həkim bəyək məni çəkib qırağa qulağıma deyir ki, dönə-dönə üzr istəyirəm Talib müəllim, bunun başı düzələcək, amma ağzının köpüyü kəsməyəcək bu uşağı. Niyə o sifada salıbsan, hə? Niyə ala bilmirsən? Mən tam demirəm ki, yəni tam almıram, malmıram. Aha, buyur. Haradasa, maradasa, yəni almaq, malmaq ola. Aha, və? Amma bir, yəni şərtlə, mərtlə də. Əlinə şahsan, mən ilandan qorxan uşaqdır. İlan qorxusu. Gör. Qəmbər. Yəni, şərt ola bilər də. Hər bir adamın öz şərti var. Şərtini duyuyorum. Nədir şəhə sən şərtin? Xaç sağ ol da. Yəni, birbirimizi dinləyək, minləyək də. Bu şərti hamı belə belə eləyir də. Yəni, şərti biz şunda, mumda kəsəkməsək ki, sonra xırmanda, mırmanda yabalaşmayaq, mabalaşmayaq da. Bəs. Başa düşmədim. Mən sənə ev verdim, sənə maşını alıb verirəm, səndən qohum olurum, sən məndən yavalaşmıram istəyirəm. Yay, yay, yay! Dön ədür, dön ədür. Yarımcan eləyirsiniz siz mənə, xəstəli tapacaqsın əlinizdən. Özüm beləmələ istəyirsən də, söhbət möhbət eləyirik. Mən sənin şartından razıyam. Nə deyirsən razıyam. Gedin xoşbaxt olun, təkib dolanın.
Kızı kaçır diyeceğim saat 3'de. Get, rəməlikdə yaşa. Mənim üçün maraqlı deyil. Gedin canım qutarsın. Bu söhbətdə mən qutarmaq istəyirəm. Get, get. Heç nə əlimi vurmuram, ayağımı vurmuram. Get oğlum. Gedim, medim. Ama bir şərtlə, mərtlə. Bir izlədin heç sonra. Nə şərtə? Nə şərtə? Şərtim, mərtim odur ki, mənlə əllə məl. Qulma, mul. Manışma, manışma, biz qohumuq, vura-vura bilərəm, görürsən vurmuram. Yoldaş, bu ayaq yolunu müdürüsüz siz? Bəli, mənəm, necə yana, yana servisdən zaten narazılıq zaten. Yo, her şey aladı. Mən özüm klip meçerim. Ha. İstəyirəm bu məkanda klip çəkək, düzdür, çox kliplər çəkilib. Nə bilim, xaricdə, bahalı otellərdə. Bura şablon deyil. Belə məkanda klip çəkən olmayıb. Siri klipimizi elə bu məkanda çəkək. Başa düşmə bilim, qardaş. Siz nə səbəbdən klipi məhz ayaq yolda çəkmək istəyirsiniz? Pis nəzərdir, mahniyə qulaq asanda insanın hissləri, insanın duyğularına ancaq bu məkan uyğun gəlir. Ha, laf yaxşı, laf yaxşı. Niyə elə zəhmət olmasam? Qardaş, indi... Yani sualım var belə, üstümasın, mən özüm də incə səhətlə məşğul olmuşam, yani məktəbdə yaxşı şeylər zadır, deyil mi? Bu, mənim xeyrim nədir, yani nə qədər pul var, bu nə eləyir, nə? Yox, qardaş, bizim elə imkanımız yoxdur, bizə qıraqdan elə bir dəstəyimiz yoxdur. Biz öz yüzümüzə eləyirik hər şeyi. Amma reklamla barter eləyə bilərik. Adınız necə oldu? Qismət. Qismət müəllim. Hı. Klip qutaranda titrlarda yazılır ki, ayaq yolunda göstərdiyi köməyə görə Qismət müəllimə xüsusi təşəkkürlər. Bir də ki, təqdimatda arxada olan reklamların içində, loqoların içində sizin də loqo yerləşdirilə bilər. Yaxşı qardaş, mən razı. Mən razı. Hı. İndi hava gəlmək istəyirsiniz, deyin bir dənə burada mən baxım, qeyd edeyim. Sabah. Sabah, əla, sabah. Ya. Hı? Sabah əlmələ gəlmir, heç sıra. Burada banket var. Qardaş, burada nə banket olacaq? Söz güləşdim, deyirəm, burada banket var. Nə banket ola bilər axı burada? Nə təbii iş olursan, əsən. Bax, oradakı kafe restoranı görürsən. Sabahlar orada banketdir. Orada da banket oldu mu, avtomatik burada banket olur duayla. Baxsaq qalda, söhbət elədik, əl sıxdıq. Gecə saat 3-dan da gözürüm, gözün var olsun, ama bir gün vuruş döyüşən sənə, ehtiyatlı ol qadın qal. Qəmbər sənlə də söhbət elədik, əl sıxdıq, ilan göstərdik birbirimizə. Söhbətimiz sözü, ilanımız ilan. Buyurun. Şərtimiz şərtdir, məhşəm. Tali, ay, maman sənə qurban. Ay evimin dirəyi, ay evimin sütunu, ay evimin belə kişisi. Sonucu. Bəs onları niyə belə buraxdın qadan alıb? Niyə boş buraxdın? Bəs bu başın göçəyin, bəs axırı nətər olacaq? Nəhər valiydim, bəlkə onları qabağına yalvarmalıydım, sözdür bunlar. Rahat olma, qalışmışam, deyək, yarı saat üçün apara yaqları. Ayə. Nəhər valiydim, ha? Ay, mən həməşə demişəm, deyəcəm. Belə bizim nəslimizdə, Şıxəlidən sonra, belə bir dənə düz söz deyən kişi varsa, o da sənsən. Maman boyunu qurban, ayə. Qadan qalın. Qalın şəkili çıxart da, dedim tanıdılar da onu, niyə bizi ləkəliyirsən, çıxar da o şəkilini. Mən getdim. Orada da, ayına. Ay bəsdi, sən bu qızın xoşbəxt olmağı üçün niyə bunu belə bədbəxt edirsən, ha? Niyə bədbəxt edirəm, ha? Boy. Az bunun başına nə olub belə? Can, baş ağrıyır, başına dön, başı sarmışım. Başa düşmədim, başı ağrıyır, ayağını niyə sarmışsınız? Başının ağrısı, vurub ayağına. Sən dur, get. Çayını, çörəyini hazırla, belə şeylərə qarışma. Ay, bəsdi xala, o nə təhər olur ki, başının ağrısı ayağına vurur, bu da təzə çıxır. Ay, qızım, sən bilmirsən, bəsdi köhnənin həkimidir. Ətərdə yaman danışır, ey. Nəyək, ay, ceyran xala, biz qızımızı həkim resepti ilə ərə veririk. Bəzi adamlar kimi xalq təbabəti ilə ərə vermirik, ha. Ay,
ay mama. Yadında da bayaq sən məni qırağa çəkib dedinik. Arzu, Vəfa, Ceyran. Səndən soruşsa ki, Göyçəyə nə olub? Demə ha, qaçırdan da olub. Denən ki, kravatdan yıxılıb. Onu indi deyim, yoxsa sonra. Yenə baxım elə səni. Telefonlar da böyük, tabi yoxdur. Gəl dedim, şüklü parkda. Dedim, gəlsinlər də o yana, bu yana, özləri üçün. Biri də ağlayır. Danışan bir əxtə, necə desin, telefindir. Tutdum ki, bu ağlamağı nədəndir? Ürək istəyir, kaçəllərdə fırlasın, başa uçdum. Onu dostum zəng elədi. Polis telefonlara baxıram. Ə, nədir? Nə olur? Biraz yapaş keçdə. Keçən sənsən, mən döyürəm, mən yerimdəyəm. Ha. Alo? Balam necəsən? Bir dənə mənə zəng vur balam. Çaş ki səni sevməyəyim. Nömrəyə baxın, nömrəyə 35-43. Balam? Necəsən? Üçünə darıxdım, neyinirsən? Balam? Ürəyin nə istəyir? Kontur? Sən özün gördün ki, mən özüm sağ zəng elədim ki, mənə zəng elədi. Konturdan başqa nə istəyir? Balıq? Balıq cavabı? Qurbandır sənə balıq cavabı. Sən axşam işdən biraz tez çıxa bilərsən, balam. Onda belə eləyək də, sən axşam biraz işdən tez çıx. Hə, ged evə qurt yığ. Mən də gedim qarmağı götürüm, gələk bulvarda balığı tutaq. Yaxşı, balam. Gönlə deyirəm. Yenə şəkillərimi çək göndər də, balam. Gözləyirəm şəkillərimi. Oldu, balam. Abbas, bir dəqiq bura gəl. Sən məndən xahiş elədin ki, Leyliyə acıq verəsən deyə qız adına mənə zəng vurasın. Yaxşı, yavaş danış. Yox, dedim. Hə, dedim də, yavaş danış. Yaxşı, bu başa düşdüm. Cavansan. Bəs o nə deyəm, mən deyirsən ki, balam, mənə zəng vur. Sən Leyliyə acıq verəsən deyə mənim burada kontrum getməlidir. Dedim ki, balam, nə olur? Balam nə deyə, ağzımı danışığım bil. Deyəsən, yavaş-yavaş adət edirsən. Bir de bilirsen ne? Hı. Sana üç şekilimi çekip göndermişim. Bir de bana zengin yok demek ki. Balam şekilini çek gönder bana. Ben sana şekil zor gönderen değilim. Kardeş öz 50 çeki hanlar. Ne var ya? Yaşı da yaşı tutardık seni de bu balam. Salam Aleyküm. Aleyküm salam. Ay Enver polis. Hoş gelmişsin. Heç hoş saatte gelmedin. Bol. Bu Göyçəyi bu hala kim salıb? Sən hardan eşittin başına dönüm? Ha, bilmirdin ki, bəs yerində qulağı var. Vay, sən canın kim dedi sağa? Deyən mənim əməliyyat sizə dedi. Xayş edirəm, sən canın denən görüm kim dedi. Ham düşmüşəm, deyən mənim, sən mənə nədir yəsən? Eşidin mənim, hamıdan bir-bir izahat alacağım ki, Göyçəyi bu hala kim salıb? Hamı bir-bir qəbuluma gəlsin, izahat alacağım. Sevdim. Deyirəm bu Göyçəyə bu hala kim salıb? İnanırsan polis Ənvər qardaş. Mən o sözü deyənmərəm ha. Mən o sözü desəm ha. Uy, məni tükə-tükə doğrayarlar. Yox, yox, yox deyənmər. Sonsuz da işin başından aşıb. Bir də cinayət işinin üstünə əlavə cinayət işi gətirməyək. Yaxşı yer ged, Ceyran xanımı gəl. Ceyran xanım, Göyçəyə bu hala kim salıb? Ay Ənvər polis, sən də elə sual verirsən, mən. Ənvər polis, mən hardan bilim axı? İkinci kəlməyə ehtiyac yoxdur, amma şübhəli şəxs qismində qeyd elədim, familiyanı denən. Ənvər polis, mən... Familiyanı denən. Familiyanı denən, incitmə məni. Rızazadə! Ha, vso da, Ceyran Rızazadə. Kimdən şübhələnirsən? Heç kimdən, kimdən şübhələnirsən? Nətər, sən heç kimdən şübhələnmirsən? Yox. Niyə, sən heç bir adamdan şübhələnmirsən? Yox da, şübhələnmirəm də. Bir ad denən də, nəsə ora bir ad denən. Kimin adını deyim axı? Nə bilim, bir ad denən yazın da, ora bir ad deyir. Axı, kimin adını deyim? Nəsə bir ad denən ki, mən də bura yazım da, nəsə deməlisin də axı? Cavanşir Məmmədov. Denən də bunu da. Cavanşir Məmmədov, o talih deyib, sən başqasını deyib.
Firuze İbadova. Firuze İbadova, ha yoktu. Gidebilirsin. Arzu, kimden şüphelenirsin? Ben oradan bileyim ya Enver polisi. Benden niye soruşursunuz? Biz ben kimden soruşum? De Gülçay'ın özünden. Gülçay'da, buy. Buradan buraya da ağlama gelmedi. Gülçay, seni bu hala kimse alıp? Ay kız, ne ınıldayır seni? Sesi beynime düştü, temiz. Görürüm sen bu danışası haldadır. Git mamanı çağır oradan. Ay mama! Mama! Polis Enver seni çağırır. Gel gör ne deyir. Ben de geldim gör. Muhabbet beni çağırır. O ne deyir? Biz beynimiz önlerimle. Canım, töker kan keşmi gir yanım, oyadar xalqı efkanım, kara bəxtim oyanmaz mı? Değildim, abi deyge deyelim, abi deyge deyelim, sen ettin. Abi deyge deyelim, niye kişinin kızı? Sen bəxtan mən qəzəl danışırsan. Hayır. Bəxtan mən qəzəl danışırsan, mən sana deyirəm, denen görüm bu göçeyi bu hala kim salıb, sen mən qəzəl danışırsan, bir vərək qəzəl yazmışam mən burada. Ay Enver polis. Ben hardan bilim onu kim bu hala salıftı. Bilmiyorsan ne gazel danışırsan ki bana böyle gazel yazırım. Bu Mehmet reski gir içeri anakonda. Elimin dayanan bir dən şillem ona. Gözleri doldu, ağız burun qan. İsmail Məlim, bir dakika olar size zahmet olun. Sözü bir deyil. Demeli İsmail Məlim, siz dediniz ki mələdim mən her şeyde. Delfinlerin yemeğini verdim, suyunu verdim. Özel dənizin dibine bağladım geldim. Bağladım namusun, yeri belə edin. Sən onları gündə üç dəfə çıxardın ha gəzməyə ya, bir iki saniye. Ha, bilirəm. Ha, istirahat edin məlim. Eləmişsən ha? Ha, get, get şunu. Bir de üzr istəyirəm İsmail Məlim. Siz Ceyran dərsindən təyyarə zakaz vermişsiniz. Ha, yığılsın. Aha, başa, demeli ha. Onlar mənzəh vurdular da bu günler. Dediler ki, bəs Ceyran qırtdırıb da, Ceyran dərs tapa bilmirlər. Ceyran qırtdırıb da, ama onlar necə məsuliyyətsiz adamlar. Görürsən, mənə başıma açırlar. Qurbanım sənə, görürsən nə? Mənə bak, sən deyin ki, loçik yeri var ha, loçik. Sürən də, başa uçdun. Oranı timsah dərisindən yığılsın. O yoxdur. Aha, başlasın, başa uçdun. Yeni özür istedim. İsmail Məlim, sizin anakondanız vardı. O səhvən sizin üstünüzü fısqırmışdı. Ha, o başı mən bir daha oynatacağım. Ha. Ha, deməli siz dediniz kimi, mən onu bir həftə badvolda saxladım da. Ha. Bugün mənə xəbər göndərib ki, bəs İsmail Məlimə deyilən ki, başımı daşdan daşa vurmuşam da, üzr istedim, qələt eləmişim, mənim bağışlasın. İndi o başa düşür, kimisinə fısıldayır. Bəli, İsmail Məlim. Ged, aç, bırak onu. Aha. Dinən ki, İsmail Məlim deyir ki, o bir də fısıldasa, o anakondan sürüyərəm. Geç şundan başlayalım. Yığıblar da mənim haberi yok. Buradayım o şeyi. Görürsən de. İsmail sen indi özünü adam tutmuşsan ki sen işlerimi görsün. Kurban olaram. Neyini meyil edeyim. Oradaki işleri görsem buradakiler alınmayacak. Buradakiler görsem oca oradakiler eləmeyeceğim. 1 milyon pul bırakmışam. Yarıdım bunlar. Görürsən. Fakat çay sen istemişsin ata. Yok geçerken. Onlar geçerken. Yani bakan kim adam gözünün sahibi, o sekund bilinir ki, bu keyfiyyatlı mallardır. Bu Azbentanet'in materiallarını, mallarını siz getirdiniz, koydunuz da bura. Bəli. Halal olsun, siz resmi nümayəndəsiniz Azbentanet. Bəli, bəli. Çok güzel kardeş, halal olsun. Siz dediniz ki, yani tikinti materiallarından başa çıxır da mənim. Hay dünya, məhbətin, sual verdi, suala bak ha. Ha, məhbətin lüboy yaxşı işdən, lüboy yaxşı məhsuldan başa çıxır. Ona göre mən bunu zakaz eləmişim, boşa işdir. Bugündən siz Azbentanet məhsullarını, tikinti materiallarını satışı ilə məşğul olasınız. Məhəbbətə bir bax gör vitfasoma mənə satıcı yaraşar. Hə məhəbbət dealer ola bilər ancaq Azbentanetin rəsmi dealer. Oldu yaxşı. Sağ ol. Adınız nə oldu qardaş? Çox sağ ol. Adınız nə oldu? Adım Rəşad. Rəşad, buyurun. Çox sağ ol. Sağ salamat. Amma mənim də adım Məhəbbətdir. Məhəbbət. Lüboy oğlanlardan zoruş nətər oğlandı desin sənə. Məhəbbət. Sən bura şey düzəldin? Hə, bura işə düzəldim. İndi sən burada işləyəcəksən, ay Məhəbbət. Hədə, əzizim. Məntiqlə düşünsək, səndə yoxdur nə fərqi bacı? Məntiqlə düşünsək, əgər mən bura işə düzəlsəm, deməli burada işləyəcəm də. Qonşu dükkanda işləməyəcəm ki, əzizim, ömrüm, bala, qadanalım. Məhəbbət, əsəbləşməsən bir söz soruşardım. Sən bura nə vaxtdan işə düzəlmişsən?
Elə bu dəqiqə düzəlmişəm sizə. Bu dəqiqə işə mən düzəlmişəm. Da gördün də oğlanla danışdıq getdi də. Məhəbbət, bildimi? Bu dəqiqə deyəndə təxmini neçə dəqiqə? Sevda. İstəmədə. Təxminən 3-4 dəqiqə olar işə düzəldim. Mən bax bura az internetin mallarına mən işə düzəlmişəm. 3-4 dəqiqə olar. Məhəbbət, əsəbləşməy. Bir sual da verim. Ver. 3 dəqiqə yoxsa 4 dəqiqə? Sevda, bunu təxmini deyirlər də, yəni deyirlər ki, 3-4 dəqiqə. Məsələn, adam var, deyir ki, 15 dəqiqə gəlib. 15 dəqiqə gəlmir ki, dəqiq demir. Təxmini deyirlər, mən də təxmini dedim ki, 3-4 dəqiqə gəlirəm. Sənin xatırına olsun 4 dəqiqə. Ay, məhəbbət, bəs bəyək sən deyirdin ki, 3 dəqiqə, o nətər olur? Sevda, çıx buradan, çıx. Qovursan məni. Hə, Sevda, səni qovuram, çünki mən əsəbləşmişəm. Can, canay məhəbbətim, səni kim əsəbləşdirir? Çıx! Çıx! Oy! Ceren hanım, ay, Ənvər polis, lift dolula, balkonuna niyə gəlmirsən? Ha, liftin içi, südü ürəyim qısılır da. Yəni, balkondan gələndə hava zədər, havam dəyişilir. Mən nə zəhvuru çağırdım, üstün nə idi, nə idi? Ənvər polis, kababı hardan almışsan? Bura durmaşanda, üçüncü mərtəbədə kişi bişirirdi. Balkonda bişirirdi, dedi, alabik, dikədə sağ verin, yolda girdi. Yersən mi? Hə, pis olmazdı. İnanırsan, bu üçüncü mərtəbə hər gün kabab, hər gün kabab, nə qədər kabab bişirərlər. Allah sənə bütün ərzlərini rüşatsın, polis Ənvər. Ürəyim kabab istəyirdi, ha? Mənə nəyə çarptım sən? Sözüncə. Səni ona görə çarptımışam ki, Göyçəyi bu hala salan, Qəmbərlə atası olur. Bu axşam da Göyçəyi qatılacaq. Saat neçədə? Gecə üçdə. Üçdə? Hə. Sağ ol, deyirəm. Ondan mən üçdə gələrəm. Qəşəkdə bir plan qurarım. Heyhan, yiyirsən bunu? Yox, sağ ol, yaxşı. Gecə üçdə də. Liftlə gələsən, yoxsa buradan gələsən? Ay, o cici liftlə gəlməyəcəm. Liftsə qalıb eləyərəm. Kimdə mən cici saat üçdə liftçör tapacam? Həm də mən liftdən qorxuram, bir balkona rahat deyil. Bələr, salam mələkim. Salam. Sizdə elə kabinet iki dənədir? Bəli, iki dənədir. Biri kişi üçün, biri qadın üçün. Ya... Qadın üçün, kişi üçün, qadın... Nəsə, fərq yoxdur, buyurun, nə lazım? Eşək qalmışam, Asiyadan qonaqlarım gələcəklə, çox imkanlı adamlardır. Biznesmendirlər, pula pul demirlər. Qadın qadın, mənə yola verərsən, gəlib dəyib gedəcəklər. Al o pulu da. Hə, hə, buyur. Qalış, arxayın ol, yəni arxat olma, bizə də bağışlayırız. Bax, bura oldu sizlik. 4-dən 5-in yarısına kimi heç kim bura girə bilməz. Narahat olmayın. Qardaşlar, çayınız istədimi? İstədimi? Hədə bu anda mən bilin üçün. Nə yaman istə çay içərimi, siz soyutmayın üçün. Leyli! Teymur haradadır? Mətbəxtə. Sənə bağlama zəng vurum görüm neyiniyir. Balam, balam inanırsan, bugün o qədər işim var idin, sənə zəng edə bilmirdim, biraz gec zəng elədim. İnanırsan, darıxmışam sənin üçün, balam. Gör nə deyirəm, balam, gör nə fikirləşmişəm. Sənə istəyirəm, tort pişirim çiyələkli. Çiyələyi pişmişəm, tortu qalıb. Ne danışmırsan, ne sussan? Balam, inanırsan, mən səni o qədər çox sevirəm ki, da sənin dərdindən mən... Bu, mənim səsim ne yuxu verir? Deyirəm...
Abbas. Senin balan Teymur imiş. Yuxum gözümdən töküldü. Ulan mən gəlib çıxmadı. Görək. Vaxt öldürəyi vaxt. Biri var idi, biri yox idi. Məlik Məhməd də xilas oldu. Göydən çarma düşdü. Biri mənim, biri Məlik Məhmədin, biri də yatan oğlan. Mündəricatla nə oxuyam, bir də 40 dəfə oxumuşam. Nağıl əzbər biləməyə, bunlar bir canı çıxmadı. Bir də oxuyum. Biri var idi, biri yox idi. Ya al. O ne be? Ay oğul. Böyle. Yavaş pis çıkmasın. Gelin yaman ağır Rakşif. Ben özüm tavşırmışam, tavşırmışam ki. Ara geçse, bana geçse karakterin, karakterin. Ben ağır Rakşif'e gün gün hemen güllüğü olmaz. Götür kızı kaçın. Dizim. Ben terledim, ey merradım. Ha? Mata, mata. Bunun içinde ulduz mulduz var. Ne var? Ulduz mulduz. Burası zıvanya mıvanya olup bu göğüçen. Götür kız kaçır. Gene evimizde sohbet edelim. Sohbet edelim. Hanım. Millet damarım attı. Ya yere basın ki. Ev atmasın ya bırakın ki. Götür kız kaçır. Götür kız kaçır. Götür kız kaçır. Götür kız kaçır. Götür kız O da gene bu. Yavalaşmak da siz. Sen kadar. Çöpene gir. Yat, yat, yat. Kapatın bizi mi? Güzeliz. Yarım zarelirsiniz siz ben. Rızazade. Ha şu da. Ceyran Rızazade. Yaman dedim. Könlümü zülfün hayaliyle perişan eylemişem. Özelim eşkimi gün görme bir an eylemişem. Kim istiyor, ne istiyor? Bak hoşuma bak. Ha ne değil? Ne oğlum? Biraz yavaş geç, daha neler yanı oğlum? Köçen sensen, ben de öyle. Baba da yok. Ne değil? Ne oğlum? Ay mama!
Mama! Polisəm ver səni çağırır, gəl gör nədir. Polisəm ver səni çağırır, gəl gör nədir. Mən də gedim gör məhəbbət mənə çağırır, o nədir? Həmiz beynimi çönlərirlər. Bir gördüyümüz hər işimiz, söhbətimiz, hər sözümüz, mehriban bacanaqlarıq.